Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Meyxanaçı Ağa Kərimin oğlu Kamil Novruzov şair Nazilə Səfərlinin onların ünvanına səsləndirdiyi iddialarına cavab verib. Məsələ ilə bağlı axşam nüqtaza danışan Kamil bildirib ki, Nazilə Səfərli onlara şər atır. Bu insandan soruşan lazımdır ki, sən bu məlumatları haradan alırsan? Bu qədər uydurmalar olar. Atamın bir evi var, o da hazırda yaşadığımızdır. Onu da satmırıq. Atam yeni xəstələnən vaxtında torpaq sahəmiz var idi. Onu satdıq. Həmin pulu da atamın müalicəsinə xərclədik. Daha sonra atamın müalicə xərcini Heydər Əliyev fondu üzərinə götürdü. O vaxtdan da atamı diqqətdə saxlayırlar. Nazilə Səfərlinin bu söhbətlərindən yoruldum. Nə etmək istəyir, başa düşmürəm. Onun dediyi bu şayələr yalanlar vicdanlı insana yaraşan hal deyil. Bu qadınla bizim əvvəllər də heç bir tanışlığımız olmayıb.